yəni maraqlı oyun keçdi, yaxşı mübarizə keçdi. Yaxşı kombinasiyalı futbol gördü bu günləri. Məsələn belə deyək, derbiyə yaraşan bir futbol oldu meydanda. Qəbələnin daha çox motivasiya olduğunu görünür, yoxsa ki, həmin ki qəbələdir, gözlədiyiniz qəbələdir? Həmin qəbələdir, gözlədiyimiz kimi oldu. Həmişə biz səfərlər oynadıqda erkən qol vurub, sonra müdafiələrin oyunlarının qurmağını bilirdik. Çalışırız elə bizə tez qol vursun, elə oldu ki, biz də elə tez qol bıraxdıq. Amma komandamı təbrik eləmək istəyirəm. O zirnə ağır atletik oyundan sonra bu gündə çox əla futbol oynadıq. Yəni Qəbələ kimi səfərdə komanda ilə. Demək olar ki, 2:45 dəqiqəni tam belə xeyli sayda hücumlar qurduq. Çoxlu cəhdlərimiz oldu, yaxşı kombinasiyalarımız oldu. Amma təəssür olsun ki, yaxşı momentlərdən istifadə edə bilmədik. Amma belə ümumiyyətlə götürsən, komanda bu günləri çox yaxşı futbol oynadı. Ümumiyyətlə elə bir şey haqda biz düşünmürük. Biz hər oyuna çıxırıq ki, Allahın izniyle biz xal qazanaq. Bu gün onu düşünürdü, istəyirdi, yəni bu gün qələbə qazanaq. Amma olmadı bu gün qələbə. Qəbələ qələbə qazandı. Onlar təbrik edirəm. Orada mən səhv saldım. Əslində Dinon əlinə top dəymişdi. Mən də elə bildim ki, müdafiəçinin əlinə dəyib. Ömür də yox, sən səhv gördün. Dinon əlinə dəyib, sürpriz oldu. İkinci hissədə oynadı, amma sadəcə olaraq yəni düşünürəm ki, Qarabağ ikinci hissədə aldı onu. Bir də qola baxmışsın, ofsayt var idi. Hələ baxmamışam.